Allah'ın bu gününə şükür ki, əlbəttə, gəldi, çıxdı, bizim yaxılar kəndinə. Bugünkü gününə də şükür. Çox sağ ol, minnətdaram. Həmişə öz evində, eşiyində olasan. Yoldaş kimi, aqsaqqal kimi, nə deyirik bir-birimizi başa düşürük. Çox sağ olun, minnətdaram. Mən də sənə təşəkkür edirəm ki, məni belə gözəl yerlərə gətirdin, çıxartdın bugün. Sağ ol. O, bu da bizim məhlədəki alma qaçlarımızdır. Gözəl, gözəl. Bura bizim dada-baba məhləmizdir, evimizdir. Bax, ona evimizdir. Həla, həla, bəyənilsin, qardaş. İnşallah, tezliyəcən gələrsiniz. Allah rəhmət eləsin ölənlərə. Bax, bura rəhmətli Şeyh Babagilin məhləsidir. Bax, bura, ola evidir. Qonşumuz olub, yaxşı qonuş olmuşuq. Olay rəhmətli şey, Məhəmməd kişinin evidir o tərəfdə. Bəh, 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 nə gözəl almalar var, hə, nə gözəl almalar var. Bax, bura da xalamın qaynənəsi, oysandıq rəhmətli, oysandıq nənəgil məhləsidir. Bax, belə tut. Gəlləm, gəlləm, gəlləm. Qova, qova aparmaq istəmirəm. Hə, bax, belə. Bax, deyək, bax, oralar. Gözəl, qardaş, gözəl. Gün o gün olsun, ailəvi gələsən buraya. Ailəvi gələsən belə məkənlərə